Sürücüləri saxlayıb avtomobilləri yoxladılar, cərimələr yazıldı, xəbərdarlıq olundu. Bəzi sürücülərə təşəkkür edildi. Avtosferas xəbər verir ki, Sabunçu rayon Dövlət Yol Polisi Şöbəsi Bir də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının rayon ərazisində keçirdiyi növbəti maarifləndirici tədbirdə sürücülərlə profilaktiki söhbətlər aparılıb. Yol polisi əməkdaşları təmiz hava aylığı çərçivəsində tədbirlərin mahiyyətini izah edərək, bunun insan sağlamlığı və ətraf mühitin qorunmasına müsbət təsirlərindən danışıb. Eyni zamanda avtomobillərdən ixrac olunan zəhərli qazların miqdarı xüsusi avadanlıqla ölçülüb. Həm dizel, həm benzin, həm də qazla işləyən avtomobillər yoxlanılıb. Son illər aparılan maarifləndirmə işləri nəticəsində əksər avtomobillərdə ixrac olunan zərərli qazların miqdarı normalar çərçivəsində olub. Deməli, yoldaş sözü, sizin avtomaşının deməli, qazı normal haldadır. Ona görə siz gedə bilərsiniz, yaxşı yol. Sağ ol. Bəli, vaxtı vaxtında. Nəyə var, ehtiyac oldu, dəyişirik vaxtında, hər bir... Başqa sürücülərə nə tövsiyə edirsiniz ki, necə qulluq eləmək lazımdır? Bəzən biri deyir, imkanım yoxdur, biri deyir, ancaq araba əvəzində sürmək üçün tuturlar. Yox, hər şeyini vaxtı vaxtında eləsək, yəqin ki, yaxşı olar hər şey. Yaxşı olar, sağ ol. Lakin idarə etdiyi avtomobili nasaz vəziyyətdə saxlayan sürücülərə də rast gəlinib. Onlar barəsində İnzibati Xətalar Məcəlləsinin 342-ci maddəsinin tələblərinə uyğun olaraq protokol tərtib olunub və avtomobili təmir etdirmək tövsiyə olunur. Normativ tələbləri pozduğunuza görə İnzibati Xətalar Məcəlləsi 342.5 maddəsi ilə sizə protokol tərtib edəcək. Belə nəqliyyat vasitələrinin istismarı qadağandır. Sizin məsləhət verir ki, buradan çıxan kimi nəqliyyat vasitələrindən çıxan çirkli qazların miqdarını düzəltdirəsiniz. 50 manat miqdarında cərimə olunur. Karbon qazının miqdarı 3.5 olduğuna görə. Normativ tələblərdə bu 2.5-dir, maksimum hədd. Sabunçu rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları ilə birlikdə rayon ərazisində, təmiz hava aylığı çərçivəsində reyd keçiririk və reyd zamanı aşkar olunan nöqsanlar barədə də məlumat veririk. Sürücülərə xüsus olaraq məlumat veririk. Bax, gördüyünüz bu avtomobilin ixrac etdiyi zəhərli qazların miqdarı normadan 2 dəfə artıq çıxdı. Və sürücü barəsində inzibati protokol tərtib olunub və əməkdaş sürücüyə məlumat verir, vəziyyəti izah edir. Ümumiyyətlə, sürücülər başa düşməlidir. Ətraf mühitin qorunması bizim hər birimizin borcudur və nə qədər çox zəhərli qaz ixrac olunursa, bilin ki, biz həm özümüzü, həm digərlərini xəstələndiririk, həm də ekologiyanı, ətraf mühiti çirkləndiririk. Bax, bunların qarşısını almaq üçün bu reydlər keçirilir. Reyddə əsasən saxladığımız maşınların böyük əksəriyyəti normalar daxilində oldu, yəni normadan az miqdarda artıq olanlar da oldu, onlara xəbərdarlıq olundu. Amma bax, bu maşın kimi maşınlar da var ki, normadan 2 dəfə, 3 dəfə artıq zəhərli qaz ixrac eləyir və bunlar bizi xəstələndirir. Bunun qarşısını almaq üçün də bu cür maarifləndirici tədbirlər davam etdirilir. Xatırladaq ki, may ayının 1-dən 31-nə qədər ölkə ərazisində təmiz hava aylığı çərçivəsində reydlər keçirilir. Nərmin Əkbər.